Nədir oldu qızım, onlar kütlər həml elədilər? Ben geleceğim bizi. Gittik böyle kütledi tehdidi. Teşekkürler dayandılar. Mamamı götürdüler. Mamam kızlarına ne yapıyor? Mamanı götürürdülər, Mamamı sürüklüydüler. sürüklüydülər, neyini yerlər, aparalar? Koydular maaşına ben dediler. Ben mamam kızlarına ne yapacağım? Ben attılar öyle. Yumruğuna vurdular attılar öyle. Sənə yumuraq vurdular. Sonra nə oldu balam? Bu Sulduzda yaşayan türklərin vəziyyətidir. Yəni bunları təhdid edirlər. Bu halətdə kütlər vururlar və təhdid edirlər ki, bu torpaqlardan gələ çıxasınız, buralar bizimkidir. Dünən nəmə 200 nəfərdən izafə tökülüblər. Bunların evinə, bunları bu cür vurub, təhdid edib, qabaq saxda təhdid ediblər. Əl uzunluq ediblər, namuslarını təhdid ediblər, cavanları vurublar, xanımları vurublar. Yəni, dünən nəmə Sulduzda Saxsı Təpə Kərbəlaymış. Qeyrətli oğlan Kərbələyə ağlamaz. Bugün bunların halını ağlayar. Yazık oldu benim apartılar kaldı aramızda dedem apartılar ben dedemin derdim. Dedemin iyi. Səni də vurublar? Allah başına vuruplar bizi evden çıkartırdılar. Bizi gelmişler çiftler zorla evden çıkarttılar. Kişiler evden çıkartırdılar bizi. Bizi zorla istediler, tecavüz üstünde götürdüler aparttılar. Tabii bizi evimizden çıkartırdılar. Bizi evimizden aparttılar abi. Bura Sulduzdur. Kərbəlanın halını ağlayanlar bugün Sulduzun halını ağlasınlar. Bunlar öz namuslarla difə eləyiblər ki, arada bir dənə təcavüzgər kürdü ölübdür. Onun üstündə bu xanımın ərini aparıblar.